Milli Məclisin deputatı Fəzail Ağamalı Gəncədən mandat verilən Azərbaycan xalqının böyük oğlu, Azərbaycan Demokratik Cumhuriyyətinin qurucularından biri Məmməd Əmin Rəsulzadə haqda tərbiyəsiz ifadələri ağzına alan Naqif Həmzəyevin ona ünvanlanmış müraciətinə sərt reaksiya verib. Deputat açıqlamasında Naqifi komanda maraqlarına uyğun addım atmaqda ittiham edib. Açığı Elmar Vəliyev olan sui-qəsdin ətrafında fikir mübadiləsinin aparılmasına tərəfdar deyiləm. Təəssüf edirəm ki, həmkarım Naqif Həmzəyev sosial şəbəkələri izləmir. İzləyirsə belə, o deməyi sosial şəbəkələrə əhəmiyyət vermir. Sadəcə olaraq, mənsub olduğu komandanın maraqlarına uyğun addım atır və bu da gözlənləndi. Onu əslində qınamıram. Gəncədə son illər gedən quruculuq işlərini inkişafı Elmar Vəliyevin adına deyil, birbaşa ölkə prezidentinin siyasətinə bağlayıram deyə Fəzail Ağamalı bildirib.